Mən qəlbimi heç nə ilə ovuda bilməyirəm. Sən gedəndən ay qardaş doyunca gülməyirəm. Yoxluğunun həsrəti ürəyimə köz salıb. Bu döyüşlər, bu savaş məndən bir qardaş alıb. Sən elə qardaş idin, yenilməzdi biləyin. Sanki coşqun dənizdi o sağ, təmiz ürəyin. Sənlə həyat gözəldi, sevinirdi qəlbimiz. Necə ki sən var idin, heç yox idi dərdimiz. İndi ən böyük dərddir sənin yoxluğun bizə. O qədər gözəl idin, bəlkə də gəldin gözəl. Əcəl aman vermədi, cavanlığın çağlasın. Necə razı oldun ki, anan hər gün ağlasın. Şəhid qardaşım Ruslan, kaş bir ümid olaydı. Zaman geri dönəydi, o səni qaytaraydı. Ürəyimdə nə qədər sözüm qaldı demədim. Mən ki səni əcəldən heç qoruya bilmədim. Günahkaram bəlkə də. Əlim çatmadı sənə. Sən gedəndə anamı əmanət etdin mənə. Anam da dözmür axı, yoxluğuna ağlayır. Hər gün gedib məzara sinəsinə dağlayır. Hər gün gedib məzara sinəsinə dağlayır. Ruhun şad olsun şəhidim. Amin. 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 Am